baş eğren müəllimlərin qarşısında. O cümlədən, sənin istedadı var, sənin güclü savadı var. Sən bugün, indiki saada qədər, o dildə papaq deyirlər. Papağın yuxarıdadır. Baba, mən sənə heç nə arzuladıram. Allah da var. O, deyirlər ağlı o əlindən almasın, ona xoşum gəlmir. O papağımı elə dik aparsın. İndi mənə İsmət müəllim, bir dənə mahnı. Əliyar müəllim, siz də müəllim, qalın müəllim. İşlər səsimizi, məsələ odur ki səsimizi, qalın müəllimin səsini ucadan eşidiblər. Mən də salamlayıram hamını, qardaşçıları. Qalın müəllim burada olmasa da ürəyi inanıram ki, buradadır. Onu da təbriklərin çatdırıram Lümuniyə, mən də təbrik edirəm. İnşallah uğurları davamlı olsun. Sağ ol.
Behman kardeş getdi.